Bəlkə də dərinə gedəndə Ermənistan növbəti müharibəni istəməz itkilər baxımından. Bəli. Çünki 2-ci Qarabağ müharibəsində elə zərbə aldı ki, həm şəxsi heyət, həm hərbi texnikaları, silah sursatları məhv edildi. Özlərinə gəlmək üçün həmişə də bunu demişik, illər lazımdır. Amma məsələ odur ki, regionda marağı olan qüvvələr var. Məsəl üçün Fransa var, məsəl üçün İranın adını çəkə bilərik və ötən ilin sonundan başlayaraq Ermənistan və Rusiya arasında müəyyən gərginliyin şahid olduq biz. Bax, bu proseslər fonunda onlar, adı çəkilən ölkələrdən hansısa erməniləri bu prosesə yeni təxribatlara sürükləyə bilərmi? Və təbii ki, Ermənistanı yaxşı aqibət gözləmir, amma bəzən elə məqamlar var ki, o qaçılmazdır. Ermənistan başqa yolu qalmaya bilər. O baxımdan soruşuram sizdən. Əslində, Rəhman müəllim, həmin o qüvvələrin istəyi məsələ bundan ibarətdir. Hı-hı. Onlar mümkün qədər Azərbaycanın Ermənistana qarşı onların qurduqları Hı-hı. o təxribatçı oyunlara gedərək, baxın, Laçın yolunun bağlanması istiqamətində bütün imkanlarından istifadə etdilər. Eyni zamanda Azərbaycanın Ermənistanın ərazisinə daxil olması üçün də əllərindən gələni etdilər. Amma Azərbaycan tərəfi, Azərbaycanın silahlı qüvvələri, Prezident İlham Əliyevin rəhbərliyi altında əslində heç bir təxribatçı oyuna getmədi. Necə ki, 44 günlük müharibə dönəmində Azərbaycan ordusunun Xankəndinə daxil olaraq bütün dövlətlər qulaqlarını şəkləyib gözləyirdilər ki, Azərbaycan ordusu nə vaxt Xankəndiyə daxil olacaq və Xankəndidə olan mülki əhalinin qırğına verilməsi əslində onlar özləri mülki əhalini qıracaqdılar və bunu Azərbaycan ordusunun üzərinə atıb Azərbaycana qarşı bütün dünya miqyasında iqtisadi, siyasi və digər sanksiyaların tətbiq edilməsinə çalışırdılar. Amma Azərbaycan bu oyuna getmədi. Əslində 44 günlük müharibədə o emosional vəziyyətdə bu oyunlara getməyən bir dövlət, bir siyasi hərbi elita və o cümlədən də onun rəhbəri olan Prezident İlham Əliyev bundan sonraki bu sülh danışıqlar prosesində belə oyunlara heç vaxt getməyəcək. Ona görə mən düşünürəm ki, həm İranı olsun, həm Fransası olsun, həm də hətta o ərazilərdə zaman-zaman oyunlar qurub bu təxribatçı oyunlara bəzi məqamlarda şərait yaradan sülh məramlı kontingent olsun belə, bu prosesləri reallaşdırmaq istiqamətində addımlarını atırlar. Amma Azərbaycan isə bu oyunlara heç birinə getmir. Çünki, bilirsiniz, baxın, Azərbaycan tərəfi açıq şəkildə rəsmi olaraq bəyanat verib ki, 2-ci Qarabağ müharibəsindən sonra Azərbaycana qarşı növbəti nəinki müharibə, müharibə cəhdi belə artıq Ermənistan ərazisində əməliyyatların getməsinə səbəb olacaq. Buna da məsuliyyəti Azərbaycan daşımır. Artıq təbii ki, buna məsuliyyəti Ermənistanın hazırki rəhbərliyi daşıyır. Amma mən düşünmürəm ki, Ermənistanın hazırki rəhbərliyi, konkret olaraq ad çəkin ki, Nikol Paşinyan növbəti müharibəni istəyir Azərbaycanla. Əslində, o bunu istəmir. O bilir ki, növbəti müharibə cəhdi belə Nikol Paşinyan hakimiyyətdən getməsinə səbəb olacaq. Və bunu istəməyən Nikol Paşinyan, əslində Nikol Paşinyanı əsasən maraqlandıran Ermənistan hazır ki, xalqı və yaxud Ermənistan dövləti deyil, Ermənistan hakimiyyəti, hazır ki, iqtidarı və bilavasitə Ermənistan hazır ki, Nikol Paşinyanın kürsüsü onu maraqlandırır. Bəs onu devirmək də istəyirlər bir tərəfdən. Əslində onu devirmək istəyən elə revanşist qüvvələrdir. Aha. Azərbaycanla növbəti qisasçılıq müharibəsini reallaşdırıb, bu müharibə nəticəsində Ermənistanın o ağır itkilərini gündəmə gətirərək Nikol Paşinyanı hakimiyyətdən devirməyə hesablanmış bir prosesdir. Burada mürəkkəb bir prosesdən söhbət getmir. Bu çox sadə bir prosesdir. Amma onlar unudurlar ki, Azərbaycanın 2-ci Qarabağ müharibəsindən sonra Ermənistanın o keçmiş Qarabağ klanının cinayətkar ünsürlərinin qurduğu o iyrənc oyunlarının nəticələrini Prezident İlham Əliyev 2-ci Qarabağ müharibəsinin nəticələrini gündəmə gətirərək onların diqqətinə çatdırdı. Bütün dünya erməniliyinin qurduğu oyunları bütün dünyanın diqqətinə çatdırdı. O cümlədən də Ermənistanın hazır ki, o deməli, ictimaiyyətin diqqətinə çatdırdı. Və artıq Ermənistan ictimaiyyətində, necə ki, ötən 2021-ci ildə növbədən kənar parlament seçkiləri oldu və həmin o parlament seçkilərində Ermənistanın hazır ki, toplumu, cəmiyyəti, keçmiş Qarabağ klanının cinayətkar ünsürlərinin nüfuzuna, mən deyirdim, çox üzr istəyirəm, tüpürdülər. Və həmin o seçkilərin nəticələri də bunu göstərdi. Mən düşünürəm ki, növbəti bu cür cəhd əslində Ermənistanın hazırki iqtidarının hakimiyyətdən devrilməsinə hesablanıb. Amma düşünürəm ki, hesab edirəm ki, Ermənistanın hazırki hakimiyyəti Nikol Paşinyan bütün imkanlarından istifadə edir ki, növbəti müharibə, nəinki müharibə, müharibə cəhdi belə olmasın. Müharibə cəhdi olacaqsa təbii ki, bu Ermənistanın hazırki hakimiyyətin devrilməsinə gətirib çıxacaq və Ermənistanın hazırki və cəmiyyətində mövcud olan xaotik proseslər biraz da dərinləşəcək və təbii ki, bu da bunun da məsuliyyəti hazırki iqtidarın və o cümlədən də bu oyunları quranların üzərinə çökür.